Bu bəxtsiz taleyim, uğursuzluğum salıbdır dərd-qəmə qubara məni. Kimsədən yox imdad, ümidsizliyim edibdir biçarə avara məni. Bir bəxtsiz aşiqəm, qan ağlayıram. İtmiş günlərimi soraqlayıram. Bütün ömrüm boyu yas saxlayıram. Hər addım izləyir bu qara məni. Tufanlar içində ötüb taleyim. Kamına yetməmiş bitib taleyim. Qüssələr içində itib taleyim. Fələk də ağladır dübara məni. Hər an dərd çəkərək gülmədim bir an. Dərddən, ah nalədən eylədim fəğan. O qədər ah çəkdim, göynədi yaram. Gətirdi canımdan bezara məni. Furqani, bəxtinin şərbəti ağı, ömür yollarımın sönüb çırağı, mənim üçün yox daha həyat marağı. Ölürəm, götürün məzara məni. Ağır keçdi ömrüm bütünlük ilə. Dözdüm hər zülümə mətinlik ilə. Bu ağır zamanda çətinlik ilə mən ər ola bildim anana oğlum. Yaradan könlümü sınıq elədi. Nə qaşqabaq tökdüm, nə tığ elədim. Gücüm çatdığından artıq elədim. Gəl məni bu yolda qınama oğlum. Yaşım 16-nı keçəndən bəri bir an qurumadı alnımın təri. Demə əlindən bir iş gəlməz biri. Atanı sən bu cür tanıma oğlum. Harda olursansa ol. Xoşbəxt ol, xoş ol. Arzumdur hər zaman uca ol, baş ol. Mən cəhənnəmə ki, barı günəş ol. Ananın qaranlıq danına oğlum. Xəstəlik cismini çəkir tarıma. Mən qulluq edirəm təkcə qarıma. Başın qarışsa da övladlarına, arada baş çək gəl yanına oğlum. Atalar sevgisini görsədə bilmir. Dərdin içdə çəkir, kimsə ilə bölmür. Ananın heç sənsiz gül üzü gülmür, and olsun o əziz canına oğlum. Əhvalın soruşmaq, diqqət göstərmək, nəvaziş göstərmək, şəfqət göstərmək, atana, anana hörmət göstərmək, əskilik gətirməz şanına oğlum. Atalı analı dünyam var idi. Quş tək uçub getdi analı dünyam. Baharda gözümdə saralıb soldu, güllü, gülüstanlı, sonalı dünyam. Sızladım, qəlbimin başı söküldü. Ah çəkdim, gözümün yaşı töküldü. Başıma dünyanın daşı töküldü. Uçub viran oldu binalı dünyam. O soyuq məzara qoyanda səni, bağladı yolumu həsrətin çəni. Axır yetimliyə qərq etdim məni, əzəldən əlləri xınalı dünyam. Qəmin köhlənini səyirdib səkdim. Analı görəndə
boynumu bükdüm. Dərdimi qəlbimdə pünhanca çəkdim. Hardasan, nənəli, analı dünyam? Sıldırım qayanı çapdım qəlbimdə. Bir ana heykəli yapdım qəlbimdə. Vəliyəm, anamı tapdım qəlbimdə. Sinəmə dağ çəkdim binəli dünyam. Quş tək uçub getdi, analı dünyam. Ruhu şad olsun Nüsrət Kəsəmənin məhəbbət şairidir. Hamımızın belə deyim, sevib bəyəndiyi şairlərdəndir. Küçədən toy keçir bu axşam yenə. Dodaqda təbəssüm, üzdə sevinc var. Evlər də qol-qola, çiyin-çiyinə elə bil yallıya başlayacaqlar. Rəqsdən az qalır sümüklər sına. Bir maşın içində ikidir dünya. Bir qoca söykənir əl ağacına, köştünü ötürür. Ay gidi dünya. Gəlinlik duvağı bürünüb afət. Maşının üstündə qırmızı bir şal. Birinin yolunu kəssin cinayət. Toyun qabağını kəssin nəməral. Varını cehizdə verən analar bərəkət evimin daşına deyir. Evimi gəlinsiz görən analar sağ əlin oğlumun başına deyir. Küçədən toy keçir, dayanır söhbət. Hamı bu sevincin selindən içir. Birinin evindən qız köçür, fəqət birinin ömründən subaylıq köçür. Nüsrət Kəsəmənli yazıb ki, hamımızın bildiyi şeir getmək istəyirsən, bəhanəsiz get. O şeiri deyirəm sizin üçün. Getmək istəyirsən, bəhanəsiz get. Oyatma mürgülü xatirələri. Səsin həmin səsdir, baxışın ögey. Gedirsən, səsin də yad olsun barı. Sən dəniz qoynuna tullanmış çiçək, üstünə dalğalar atılacaqdır. Saxta məhəbbətin, saxta sənət tək nə vaxtsa üstündə tutulacaqdır. Yollar tək döşənib ayaqlarına, sənə yalvarımmı? Bu mümkün deyil. Qoymaram qəlbim tək vüqarım sına. Alçalıb yaşamaq ömür gün deyil. Demirəm sən uca bir dağsan, əyil. Demirəm qalıbdır əlacım sənə. Nə səndə məhəbbət qara pul deyil, nə mən dilənçiyəm əlacım sənə. Getmək istəyirsən, nə danış, nə din. Yox ol xəyal kimi dumanda, çəndə. Nəyimi sevmişdin, deyə bilmədin. İndisə yüz eyib görürsən məndə. Getmək istəyirsən, bəhanəsiz get. Oyatma mürgülü xatirələri. Səsin həmin səsdir, baxışın ögey. Gedirsən, səsin də yad olsun barı. Allah rəhmət eləsin Nüsrət Kəsəmənliyə. Səhv yanlış gəlmişik biz bu həyata. Bu dünya bizlərin dünyası deyil. Bizi aldadıblar əzəldən qardaş. Bu dünya düzlərin dünyası deyil. Açmadığı oyun yoxdur başlara. Kövrək adın verib qəlbi daşlara. Qucaq açıb zehni, gözü çaşlara. Düz baxan gözlərin dünyası deyil. Ləzzət alar
ağlayıb yaş tökəndən, qarşısında əyilib bel bükəndən, xoşu gəlir yaltaqdan, diz çökəndən, bükülməz dizlərin dünyası deyil. Salar hər müşkülə mərdi, ərəni, məqama yetirər yala hürəni, başa çəkər cilddən cildə girəni, bir olan üzlərin dünyası deyil. Kasıbı, yetimi acı dindirər, düz yoldakı çıraqları söndürər, nahaqqı ucaldar, haqqı endirər. Kim deyər pislərin dünyası deyil? Dostlar, bir sözlə bu dünya düzlərin dünyası deyil. Əslində dünya bizim dünyadır. Niyə? Sadəcə bu şeytana uyan insanlar, nə bilim bəd xislətli insanlar imkan vermirlər ki, bu dünyaya gəlmişik, bir rahat yaşayaq, bir Allah verdiyi o ömrü normal yaşayıb sonra köç edək bu həyatdan. Bunu Vaqif dostumuz yazıb. Yəqin ki, mən düşünürəm Vaqif Yaquboğludur, amma dəqiq bilmirəm. Yəni, soyadın səhv desəm üzrlə hesab edin. Hansı ki, ata haqqında şeir, istəyir yoldaşlar, dostlar. Göydə xəlq edənin böyük ilahi, yerdə xəlq edənin ata deyilmi? Düşəndə çətinə, düşəndə dara, hər vaxt köməyinə çatan deyilmi? Həyatda dözüb hər bərkə boşa can, ömrünü bizimlə vurub başa can, bizi böyüdüncə ta bu yaşacan, gecəsin gündüzə qatan deyilmi? Övlad dara düşüb qalanda naçar, bəzən düşmənə də o ağız açar. Qəlbini sındırma sən onun bacar, qarğışı övladı tutan deyilmi? Vaqif, fəxr edəyim bu qüdrət ilə, çəkdiyi hər əzab, hər zəhmət ilə, övlad yanğısı ilə, hərarəti ilə, ömrün alovlara çatan deyilmi? Göydə xəlq edənin böyük ilahi, yerdə xəlq edənin ata deyilmi? Eşq olsun atalara, dünyadan köçənlərə Allah qəni-qəni rəhmət eləsin. Elə qarşıma çıxan şeirlərdən deyirəm sizin üçün. Bunu da Aşıq Xan Musa yazıb. Allah rəhmət eləsin, Şirvan aşıqlarından. Yazıb ki, isti qucağında bəsləyib məni, bala sevinci ilə çağladı anam. Layla deyə bələyib məni, qucaqladı, öpdü, qoxladı anam. Qorundu ellərin bəd qınağından, mərd çıxdı həyatın sərt sınağından, nişan üzüyünü sol barmağından çıxarıb mənim üçün saxladı anam. Əzəldən belədir çərxi gərdişin, sabaha saxlamaz bugünkü işin. Bir gün xəstələnib itirdi huşun, bala ürəyini dağladı anam. Ömrün son ayları yetirdi başa, anam göz önündə dönürdü daşa, baxıb gözlərindən süzülən yaşa, bir bayatı deyib ağladı anam. Xan Musa, yetişdi ayrılıq dəmi, ana həsrəti ilə çəkirsən qəmi, tapşırdı atama əbədi məni, özü öz ana qəlbi ilə bağladı anam. Ruhları şad olsun anaları.
Elçin qardaşımız bir dənə ana şeiri deyim. Ana şeiri deyil, ananın belə deyim yoxluğundan yaranan bir təəssüratlar. Bunu mən öz anama yazmışam. Bir dəfə anam rayona gedirdi, Ağsuya. Elə bir anamı yola saldım. Rayonda hüzur yeri vardı kənddə. Həmişə anam evdə olurdu. İndi istənilən yerə gedir, gəlir sözsüz ki, yəni bu xeyrə, şərə, nə bilim. Bu dəfəki gedişdə elə bil anam getdi. Evə girdim, elə bildim ki, ev birdən-birə boşaldı. Yəqin ki, hamımızda belə anlar olur. Adam qəribsiyir qəfildən, nə bilim, nə hisslərdə adam özü də heç ayırd edə bilmir. Bu şeir orada yaranıb. 8 bəndli şeirdir, inşallah 7 bəndli. Bir yerə gedəndə evimizdən sən, ana, sənin yerin nə tez görünər. Bu evin şadlığı, sevinci də sən, sənsiz şən evimiz qəmə bürünər. Varlığın dünyadır mənim üçün, ana. Yoxluğun dünyamın mənasızlığı. Elə cür bağlıyam, ay ana, sənə. Qəbul edəmirəm anasızlığı. Yolumda sən nələr çəkmisən, mən də sanma ki soyuğam, ya qəlbi daşam. Aşkar olmasa da vallah gizlində xəbərin olmayıb. Çox ağlamışam. Məni bu dünyaya bəxş eləyənim. Məni bu həyatda qoruyan mələk. Bəsdir, bəsdir qulluğunda durdun sən mənim. Daha qulluğunda mən duram gərək. Elə çox istəyirəm həyatımızdan heç əski olmasın səsin, hənirin. Tək bir gün olmasan həyatımızda, olar başlanğıcı qara günlərin. Əzab-əziyyətlə böyütdün məni. Qara saçlarını ağa çevirdin. Doğru, dürüstlüyə öyrətdin məni. Təpəydim. Sən məni dağa çevirdin. Bilsəm bir gününün verər yerini, bütün gecələri oyaq qalardım. Sənin zəhmətinin mində birini, ay ana, qaytarsam xoşbəxt olardım. Allah xoş günlər qismət eləsin. Analı dünyamızı çox görməsin bizlərə, valideynli dünyaları. Köçənlərə yenə də qəni rəhmət. Hə, sevgi şeiri qardaşlar istədi. Görək nə tapırıq burada, ya özümdən, ya dostlardan. Çox sağ olun dostlar. Diqqətinizi doğrudan da hər zaman görürəm, hiss eləyirəm, belə deyim. Yəni rəylərinizi yazırsınız, paylaşırsınız. Belə məqam düşəndə öz fikirlərinizi, dəyərli sözlərinizi çatdırırsınız. Doğrudan da önəmlidir. Gün ərzində də belə onsuz da tanıdığım, tanımadığım insanlar sağ olsunlar. Yəni zəng edirlər, öz gözəl fikirlərini bölüşürlər, gözəl sözlərini çatdırırlar mənə. Ayrılıq əzabı, hicran əzabı ölümə bərabər olur deyirlər. Ayrılıq əzabı, hicran əzabı ölümə bərabər olur deyirlər. Həsrət çəkən adam, dərd çəkən adam gül kimi həsrətdən solur deyirlər. Bölünüb ikiyə yarı düşənlər, yolu ayrılığa sarı düşənlər, sevib sevdiyindən ayrı düşənlər, gözləri yollarda qalır deyirlər. Ürəyi dincliyə eləmir adət. Yaşayır köksündə böyük məhəbbət. Qəfil ayrılıqdan düşəndə söhbət, gözləri qəhərdən dolur deyirlər. Yaxşımı yaşayır, pismi yaşayır.
Qəlbdə sevdiyinin ismi yaşayır. Ayrılan adamın cismi yaşayır. Ruhu ayrılandan ölür deyirlər. Məndən belə asan ayrılıb getmə. Bir gün sıxılarsan, ehtiyatlı ol. Neçə göz dikilib qədəmlərinə, gözlə yıxılarsan, ehtiyatlı ol. Acı doğru, xoşdur şirin yalandan. Büdrəmə, yapışmaz kimsə qolundan. Bir gün mən verdiyim soyuq salamdan alışıb yanarsan, ehtiyatlı ol. Demirəm, hər şirin mahnıya uyu. Hələ qarşıdadır ömürgün yolu. Gözlə, bir səhvini sən ömür boyu yadigar saxlarsan, ehtiyatlı ol. Sızladır qəlbini mənim həsrətim. Deyərsən, hicranmı oldu qismətim. Qayıdıb gələrsən, barış nüsrətim. Barışmaz, sınarsan, ehtiyatlı ol. Allah rəhmət eləsin, Nüsrət Kəsəmənliyə. Sakit İlkinin bir məhəbbət şeiri var, bunu da səsləndirmişəm, YouTube-da var, burada bir də deyim. Hardandır taleydə bu qədər acı? Atdım bu həsrətin közünə məni. Əgər bilirdinsə ayrılacağıq, niyə öyrədirdin özünə məni? Hicran bizim üçün də olar, bilirdin. Bir candan ayrılır qollar, bilirdin. Haçalı budaqdır yollar, bilirdin. Niyə öyrədirdin özünə məni? Yollar dumandısa, yollar qardısa, məndən bir özgəsi sənə yardısa, bu eşqin pərvanə ömrü vardısa, niyə öyrədirdin özünə məni? İndi nə deyirsən bu ağır qəmə? Gülüm, sevindimmi gözümdə nəmə? Sənsiz ömr eləmək zülümmüş demə, niyə öyrədirdin özünə məni? Bilmirəm, kösövəm, ya o da mindi. Sənə doğmuyammı, ya yadam indi. Sevgisi ağlayan dünyayam indi. Niyə öyrədirdin özünə məni? Demə sakit ilkin çağlayır sənsiz, dağlarda gözünüb dağlayır sənsiz. İçimdə bir sevgi ağlayır sənsiz. Niyə öyrədirdin özünə məni? Hava deyil, zəhər oldu utduğum. Sevinç deyil, qüssə oldu datdığım. Səndən sonra neçə tutduğum əllər sənin ətrini vermədi. Sənsiz ömrüm batdı qəmə, ahvaya. Həsrət qaldım sən tək gözü şəhlaya. Veyl oldum, düşdüm çölə, səhraya. Çöllər sənin ətrini vermədi. Şəs qaldı neçə arzu diləklər. Ümidlərim yollarında iməklər. Çəmənlikdə ətir saçan çiçəklər. Güllər sənin ətrini vermədi. Bu sevdanın evin yıxdı kələklər. Ayrı düşdü, qovuşmadı ürəklər. Səndən xəbər gətirmədi küləklər. Yellər sənin ətrini vermədi. Azalmadı həyatımda səs-küyüm. Taleyimdə açılmadı bu düyün. Oxşadığım, qoxladığım, öpdüyüm tellər
sənin ətrini vermədi. Səndən xəbər gətirmədi küləklər. Yellər sənin ətrini vermədi. Bu canlıda xanımlarımız da var, Mətləb Tənha var, Ağsulu şairlərdəndir. Yaxşı qələmi var onun da. Mənim xoşuma gələn qadına yazılan şeirlərdən bir neçə şeir varsa elə biri budur. Tofiq Bayramın Qadın Ürəyi, o şah əsərdə, hamımız bilirsiniz onu yəqin ki. Ondan sonra bir neçə şeir var ki, bu da o yaxşı şeirlərin sırasındadır. Mətləb Tənha yazır ki, deyirsən şeir yaz, nə yazım sənə? Təpədən dırnağa şeirsən, qadın. Nəyini vəsf edim, nədən söz açım, sən özün hər şey deyirsən, qadın. Səndə gözəlliyi görənə əhsən, qədrini biləcək ərənə əhsən, səni bu dünyaya verənə əhsən, bütöv bir dünyaya dəyirsən, qadın. Anasan, bacısan, övrətsən, yarsan, torpaqsan, ocaqsan, qeyrətsən, arsan, nə gözəl varlıqsan, nə gözəl varsan, haqqın var özünü öyürsən, qadın. Mətləbəm baş əydim adın önündə, polad əyilməli odun önündə, kimdi əyilməyən qadın önündə, ucaldıb həm də ki əyirsən, qadın. Eşq olsun xanımlarımıza. Hə, qardaş, bax, onu Elçin 64. Çox gözəl fikir söylədin. Əhsən. Doğrudan da mənim, belə deyim, o çevrəmdə olan dostlar, dünən bu barədə mən danışdım ki, mən bu qədər paylaşımlar edirəm də həqiqətən də, indi bir cür çıxmasın. Sağ olun, diqqət göstərirsiniz, hamınız bəyənirsiniz, paylaşırsınız. Yəni qarşıma mən çıxmıyor. Bəlkə də olub, kimsə indi olar da, indi özünü tanımayan insan gəlib nəsə yazar. Amma həmişə gözəl sözlər eşitmişəm. Və gözəl sözü də təbii ki, gözəl insanlar deyir də, bu gözəl ürəyi olan insanlar deyir. Və sizə görə də mən, belə deyim, Allahımdan razıyam ki, yəni insanı tanımasa belə onun çevrəsində həmişə, lap belə canlıda da, həyatda da yaxşı insanlarla Allah Taala bəzəyir o istədiyi bəndələrin ətrafını. Və siz həmin o dəyərli insanlardansınız. Çox sağ olun, hamınız var olun. Axı niyə gedişimdən qorxasan? Gedişimdə qorxulası nə var ki? Gedən mənəm, get deyən də bəllidir. Toplanası, çıxılası nə var ki? Sənsiz keçən günüm bada keçibdi. Həyatımdan min dərd qada keçibdi. Ürəyimdən bir qasırğa keçibdi. Bu ömürdə baxlası nə var ki? Daha bitib xoş günlərin əyyamı. Kar eşitsə başın tutar qıyyamı. Uçurmusan, dağıtmısan dünyamı. Bundan belə dağlası nə var ki? Yanıb cismim, qalan quru külümdür. Ta mənimki yaşamaq yox, zülümdür. Belə getsə, salamatı ölümdür. Burada yanıb yaxılası nə var ki? Gedişimdən axı niyə qorxasan? Gedişimdə qorxulası nə var ki?